Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 156 yeni yoluxma faktı qeydə alınıb, 37 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə son sutka ərzində koronavirus infeksiyasından ölən olmayıb. İndiyədək ölkədə ümumilikdə 337.254 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 330.762 nəfər müalicə olunaraq sağalıb, 4.984 nəfər vəfat edib, aktiv xəstə sayı 1.508 nəfərdir.